APA xəbər verir ki, rayonun Qovlar qəsəbəsi Mirzə Ələkbər Sabir küçəsində vətəndaşa məxsus 2 mərtəbəli evdə yanğın baş verib. Yanğın daha sonra yaxınlıqdakı evə keçib. Hadisə nəticəsində evin qarşısında olan 2 avtomobil də yanıb. Xəsarət alan olmayıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin 6 yanğın söndürən maşını və canlı qüvvəsi cəlb olunub. Yanğının yayılmasının qarşısı alınıb.